suyun Quran ayələrindən təsirləndiyini bilirdiniz? Yaponiyalı alim Masaru Emoto'nun Zəmzəm suyunun sirləri ilə bağlı kəşfini diqqətinizə çatdırıram. Elmə artıq Zəmzəm suyunun yeni sirləri və suyun oxunan Quran ayələrindən təsirləndiyi məlumdur. Artıq elm isbat etmişdir ki, suya onun üzərində oxumaqla təsir etmək mümkündür. Yapon alim Masaru Emoto səmadan düşən hər qar dənəcəyinin bənzərsiz olduğunu oxuduqdan sonra su üzərində eksperiment aparmağa başlayır. O, bu teoremin yanlış olduğunu isbat etmək istəyirdi. Çünki onun elmə əsaslanan instinkti ona bunun doğru olmadığını deyirdi. Qar dənəcəyinin həndəsi quruluşu onun kimyəvi tərkibindən asılıdır. Hər kəsin bildiyi kimi suyun tərkibi 2 hidrogen və 1 oksigen atomundan ibarətdir. Bəs səmadan düşən qar dənəcikləri bir-birindən necə fərqli ola bilər? O deyir, mən qərar vermişdim ki, bu teoremin yanlış olduğunu isbat edim. O bir laboratoriya qurur. Bu laboratoriya tənzimləyicisi olan dərin dondurucu ilə təmin edilmişdir. Çünki qəfil donma zamanı heç bir su həndəsi formala bilməz. Donma prosesi yavaş olmalıdır ki, atomların yaradanın müəyyən etdiyi formaları ala bilməsi üçün kristallaşması mümkün olsun. O dondurucunu temperaturu -7 dərəcə olan bir otaqda quraşdırır və mikroskopları kamera ilə təchiz edir ki, qar dənəcikləri əriməyə başlamadan öncə onların şəkillərini çəkə bilsin. O deyir, mən 2 fərqli su kranından su örnəkləri götürdüm. Onları dondurdum və alınan qar dənəcikləri bir-birindən fərqli idi. Su örnəkləri 2 fərqli quyudan, 2 fərqli çaydan və 2 fərqli göldən idi. Bu eksperimentin nəticələri onu su ilə bağlı geniş miqyaslı araşdırma aparmağa sövq etdi. Daha sonra bir müsəlman doktor Emoto'ya üzərində eksperimentlər aparması üçün Zəmzəm suyu verdi. Emoto Zəmzəm suyu örnəyini götürür və deyir, mən onu kristallaşdıra bilmədim. Hətta onu distil edilmiş su ilə qarışdırmağıma baxmayaraq. Nəhayət o, Zəmzəm suyunu 1-ə 1000 nisbətdə həll etdikdən sonra kristallaşdıra bildi. Zəmzəm suyunun bir damcısını distil edilmiş suyun 1000 damcısında qarışdırmaqla və o, bənzəri olmayan bir kristal əldə edir. Bir-birinin üzərində 2 kristal formalaşmışdı. Cənab Emoto'nun həmkarı ona 2 kristalın formalaşma səbəbini belə izah etmişdi. Ola bilsin ki, bu Zəmzəm suyunun 2 sözdən ibarət olması ilə bağlıdır. Zəm və zəm. Ən doğrusunu Allah bilir. Masaru Emoto deyir, mənim müsəlman həmkarım suya Qurandan ayələr oxumağı təklif etdi. O, maqnitofon gətirdi və bəzi Quran ayələrini oxutdu. Və biz ən mükəmməl formada kristal formaları əldə etdik. Subhanallah. Bunlar Quran ayələri oxunduqdan sonra formalaşan kristalların əsl şəkilləridir. Bu isə rock, ağır metal musiqidən sonra formalaşan kristal. Təşəkkür edildiyi zaman sənə nifrət edirəm deyildiyi və duadan öncə və sonra formalaşan kristallar. Doktor Emoto həmçinin deyir ki, müsəlmanlar su içmədən öncə Bismillah deyirlər, yəni Allahın adı ilə. Bu Peyğəmbər Muhammedin sallallahu aleyhi və səlləm zamanından bəri müsəlmanlar tərəfindən tətbiq edilir. Bismillah sözünün suyun keyfiyyətini və hətta normal suyun strukturunu dəyişdirdiyi belə kəşf edilmişdir. Doktor Emoto 15 il davam edən bu eksperimentləri tamamlayır və 5 cildlik Sudakı Mesajlar adlı kitabını nəşr edir. O yazır, mən isbat etdim ki, suyun düşünmək, anlamaq, hiss etmək və hətta özünü ifadə etmək qabiliyyəti var. Zəmzəm suyundakı keyfiyyət və təmizlik dünyanın başqa heç bir yerində tapılmır. O, Zəmzəm suyu ilə bağlı çoxlu araşdırmalar edir və aşkar edir ki, Zəmzəm suyunun bir damcısı adi suyun 1000 damcısı ilə qarışdırılsa, adi suyun keyfiyyəti Zəmzəm suyuna bənzər şəkildə artmağa başlayır. Zəmzəm suyunun bir damcısında olan minerallar onun test etdiyi digər bütün sulardakı minerallardan çox üstün olmuşdur. O həmçinin bunu da kəşf edir ki, Zəmzəm suyunun keyfiyyəti dəyişdirilə bilməz. Hətta o Zəmzəm suyunu təkrar emaldan keçirdikdən sonra belə heç bir dəyişiklik yox idi. O hələ də təmiz idi. Zəmzəmin nə olduğunu bilməyənlər üçün qısaca izah edək. Zəmzəm Həcərə aşkar olur. Peyğəmbər İbrahimin aleyhissalam ikinci xanımına. Allahın göstərişlərinə əsasən İbrahim aleyhissalam xanımını və oğlunu səhrada müəyyən bir yerdə tərk edir və oradan uzaqlaşır. Xanımı əlacsız bir şəkildə körpə oğlu üçün su axtarır. Ancaq o heç cürə axtardığı suyu tapa bilmirdi. Çünki Məkkə isti və quraq bir vadidə yerləşirdi və az sayda su mənbəsi var idi. Həcər boğucu istidə Səfa və Mərvə təpələri arasında 7 dəfə gedib gəldi. Su axtarırdı və hər saniyə susuzluğu artırdı. Allah mələyi Cəbrail aleyhissalamı göndərir. O qanadı ilə yerə vurur və həmin yerdən Zəmzəm suyu çıxmağa başlayır. İbrahim aleyhissalam Zəmzəm quyusunun yaxınlığındakı Allahın evi adlandırılan Kəbəni bərpa edir. Hansı ki bu tikili ilk dəfə Peyğəmbər Adəm aleyhissalam tərəfindən inşa edilmişdir. Bugün dünyanın hər yanındakı müsəlmanlar gündə 5 dəfə namazlarında Kəbəyə yönəlirlər. Zəmzəm quyusu Kəbənin təxminən 20 mil qərbində yerləşir və ta o zamandan bizim zamana kimi Zəmzəm suyu əsla tükənməmişdir. Həqiqətən göylərdə və yerdə
möminlər üçün dəlillər vardır.